Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 30 may saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Lakin Cəlilabad, Neftçala, Salyan, İmişli, Belisuvar, Ələt, Saltlı, Sabirabad, Abşeron, Ağcabədi, Ağdam iqtisadi rayonlarının bəzi yerlərində yağıntı buludları qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-qərb küləyi izlənilir. Radarın prognostik məhsullarının alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi, lakin Şəki-Zaqatala, Quba-Haçmaz iqtisadi rayonlarının zəif yağıntılı olacağı proqnozlaşdırılır.